Yeni ilə şamağaçsız, şamağacını da yeni ilsiz təsəvvür etmək mümkün deyil. İşıqlarla, oyuncaqlarla bəzədilmiş şamağacı bu bayramın əsas atributudur ki, yarandığı gündən bu yana müxtəlif millətlər tərəfindən qəbul edilərək zamanın gedişinə uyğun şəkildə inkişaf edib. İndi bizim gördüyümüz şamağacı əslində heç də əvvəl bu formada olmayıb. İnsanlar təbii küknar ağacından istifadə ediblər. Sonralar isə təbiəti qorumaq üçün süni ağaclara üstünlük veriblər. Çox insan bu ənənəni Xristian dini ilə əlaqələndirir. Yeni il bayramı böyük və qədim tarixə malik olsa da, şam ağacının bu bayramın atributu olma adət ənənəsi orta əsrlərdə Almaniyaya təsadüf edir. Lakin bu atribut 19-cu əsrdən etibarən Rusiyada məşhurlaşıb. Bundan sonra bütün dünyada şam ağacı yeni ilin əvəzolunmazı olub. Şam ağacı yeni ilin atributu olaraq dünyanı fəth etdikcə, insanlar onu öz adət ənənələrinə, dəyərlərinə, həyat tərzlərinə uyğun bəzəməyə başlayıblar. İşıqlı və üzərində müxtəlif formalı oyuncaqlarla bəzədilmiş və müxtəlif millətlərin adət ənənələrini özündə əks etdirən şam ağacı bu bayramı qeyd edən bütün insanları birləşdirməyə, paylaşmağa, sevgiyə, dostluğa, yeni arzulara, yeni ümidlərə aparmağa səsləyir. İnsanlar əvvəllər bu bayrama daha gözəl hazırlaşardılar. İndi şam ağacları daha kreativ bəzədilir. Bu isə onu göstərir ki, insanların düşüncələri və bayram qeyd etmə tərzləri dəyişsə də, yeni ilə olan sevgi, maraq hələ də dəyişməyib. İnsanlardan bəzisi şam ağaclarına müxtəlif şokoladlar bağlayır ki, gələn il daha gözəl və şirin anlarla dolu olsun. Bəzi insanlar isə arzularını rəngli kağızlara yazıb şam ağacından asırlar ki, gələn il istəkləri çin olsun.